Cinsiyyətsiz bir tanrı elan etməyə hazırlaşırlar. Dəyərləri yenidən yazırlar. Ailə qavramını, dinləri yox etməyə, inancı sıradan çıxartmağa çalışırlar. Normalı dəyişirlər, qırmızı xətləri bir-bir silirlər və buna təhlükəli dərəcədə yaxındılar. Uşaqlarımızı qoruyun. Vladimir Vladimiroviç Putin. Doğrudan da ətrafımıza baxsaq bu sözlərin niyə deyildiyini anlamaq çətin deyil. Bugün kimlər önə çıxırsa, kimlər parladılırsa, kimlər normal kimi təqdim olunursa onlara baxsaq yeterlidir. Epşteyn sadəcə buzdağının görünən tərəfidir. Ən qorxulu və narahat edici hissə isə o tək deyildi. O bu iyrənc sistemin qorunan simvolu idi. Pulun, gücün və toxunulmazlığın yaratdığı bu strukturun üzü. Əgər görünən tərəfdə bunlar varsa o qaranlıq dərinlikdə nələr var Allah bilir. Gördüyümüz o parıltılı simalar, hörmət etdiyimiz tanınmış şəxslər, görünənə görə hamısı bu iyrəncliyin bir parçası. Bəs bu sistemə qarşı duranlar yoxdur. Təbii ki var. Putin, Erdoğan, Kim Jong-un və Xi Jinping. Onlar bu sistemin qarşısında dayananlardır. Məqalələrdə açıq-aşkar var. Onlar bu qlobal sistem üçün ən böyük təhdiddir. Böyük təhlükə isə bu sistemin bizə yedirtdiyi şeyləri artıq normal qəbul etməyə başlamağımızdır.